Bu gün saat 18:00 radələrində Hənifə Ələsgərov və Süleyman Üstəm küçələrinin kəsişməsində motosikletlə minik avtomobilin toqquşması nəticəsində qəza baş verib. Qəza zamanı 99RL389 dövlət nömrə nişanlı Cadillac markalı avtomobil ilə Haoju markalı motosiklet toqquşub. İlkin məlumata görə motosikletin sükanı arxasında Böyük Fırat restoranının azadlıq filialında kuryer kimi çalışan əslən Qəbələ rayonundan olan Vüsal adlı gənc olub. Şahidlərin sözlərinə görə qəzaya ilkin səbəb avtomobil sürücüsünün ani diqqətsizliyi olub. Baş beyin nahiyəsindən yaralanan motosiklet sürücüsü bir saylı klinik xəstəxanaya aparılıb və reanimasiya şöbəsində yerləşdirilib. Xəstənin vəziyyətinin ciddiyi ilə əlaqədar olaraq kuryeri daha sonra təcili tibbi yardımla mərkəzi klinik xəstəxanaya aparılıb. Xəstənin vəziyyəti orta ağır olaraq qalır. Qeyd edək ki, Bakıdakı Böyük Fırat restoranlar şəbəkəsi Türk iş adamı və siyasətdə də tanınan Hüseyin Böyük Fırata məxsusdur və Bakının ən böyük motosikletli kuryerlər şəbəkəsinə sahibdir.